Herkese salam, hər birinizi xoş gördük. Bugünlər mən sizi saç baxımında inqilabçı bir brend olan yeni Dualcı ilə tanış etməyə gəlmişəm. Dualcı brendin əsas xüsusiyyəti ondan ibarətdir ki, o, öz dərzində qulluq prinsiplərinə əsaslanaraq hazırlanmışdır. Belə ki, bu brend bizə bir neçə addımdan ibarət baş dərimizə və saçlarımıza qulluq etmək üçün kompleks qulluq təqdim edir. Kompleks qulluq bir neçə addımdan ibarətdir və gəlin hər addıma daxil olan məhsullarla sizi daha yaxından tanış edeyim. İlk addımımız əlbəttə ki, dəri qulluğunda da olduğu kimi məsamələri təmizləməkdir və burada da bizim köməyimizə baş dərisi üçün nəzərdə tutulmuş skrab gəlir ki, bu 0-cı addım adlandırır. Gündəlik qulluğa aid olmadığı üçün 0-cı addım adlandırılır. Tərkibində olan salisilik turşusunun köməkliyi ilə baş dərimizdə olan ölü hüceyrələri və ölü dərini aradan qaldırır. Həftədə bir və ya iki dəfə istifadə olunması məsləhət görülür, ondan artıq istifadə baş dərimizə ziyan vura bilər. Bundan əlavə, klinik cəhətdən sübut olunmuşdur ki, ilk istifadədən sonra artıq kəpək nəzərə çarpacaq dərəcədə azalır. Skrabın tətbiqində yardımcı olacaq alətimiz də vardır və bu masaj alətidir. Bu masaj aləti baş dərimizin mikrosirkulyasiyasını yaxşılaşdırır. Bu da öz növbəsində saçlarımızın daha yaxşı qidalanmasına və daha tez uzanmasına gətirib çıxarır. Əsas addımlarımızdan biri olan təmizləmə. Burada bizim 3 seçimimiz vardır. 3 növdə şampun təqdim olunmuşdur. Burada saçların intensiv bərpası, kəpəyə qarşı və saç dökülməsinə qarşı nəzərdə tutulmuş seriyalar var. Hər birinin tərkibində xüsusi ingredientlər vardır və hər gün istifadə üçün nəzərdə tutulmuş şampunlar. Gündəlik saçlara qulluq rutininin ikinci addımında nəmləndirmə nəzərdə tutulmuşdur və burada bizə 2 növdə kondisioner təqdim olunmuşdur. Daha yüngül teksturlu və daha dolğun teksturlu kondisionerlər vardır ki, daha yüngül teksturlu kondisioner nazik saçlar üçün nəzərdə tutulmuşdur və həcm verici xüsusiyyətləri vardır. Daha dolğun tekstur orta və dolğun saçlar üçün nəzərdə tutulmuşdur ki, burada hamarlaşdırıcı xüsusiyyətlər daxildir. Gündəlik saçlara qulluq rutininin ən sonuncu, üçüncü addımı və bura qulluq məhsulları daxildir ki, bunlar tonik və saç maskası. Dualcı brendinin saç tökülməsindən qarşı nəzərdə tutulmuş tonik. Məhsulun daimi istifadəsi zamanı 8 həftədən sonra saç tökülməsi azalır və saçlar daha qalın olur. Məhsuldan səhər və axşam quru və nəm saçlara istifadə etmək lazımdır. Belə ki, məhsulu birbaşa baş dərisinə tətbiq edirsiniz. 4 damcısı bir dəfəli istifadə üçün yetərlidir və barmaqlarınızın ucları ilə baş dərinizə yeridirsiniz. Sonuncu məhsulumuz saç maskasıdır ki, hansı ki saçlarımızı dərindən qidalandıraraq onları daha hamar edir. Bundan da əlavə saçları zədələrə qarşı 7 dəfə daha davamlı edir.